Cüme mübarək demək olar mı ümumiyyətlə? Yəni, belə bir sual verim sənə. Hər namazdan sonra namazı mübarək demək olar. Hər namazdan sonra deyirsən namazı mübarək. Hər namazdan sonra deyirsən namazı mübarək. Deməli, cümə, hər cümədən sonra cümə mübarək. Bu, eyni hökmdədir. Çünki müəyyən bir ibadətdən sonra təbrikləşmək. Düzdür, cümə günü bayramdır. Müsəlmanların bayramıdır. Amma Rasulullah sallallahu əleyhi və səlləmlə gəlməyib ki, cümə namazından sonra sahabələri yığılıb bir yerə cümə mübarək deyib bir-birlərini təbrik ediblər. Və ara bir kiminsə bunu bir dəfə deyərsə, yəni bunu bir özəl bir ibadət kimi saymadan kimsə deyərsə, hə, deyərik heç nə olmaz. Amma bir adam bunu adət halına salarsa, cümə mübarək deməyə xüsus bir ibadət görərsə, onda o zaman deyirik ki, bunu etmə. Bu bidətdir bu. Bayramlaşma harada gəlib təbriklər? Bayramlarda sadəcə, böyük bayramlarda. Qurban bayramında və Ramazan bayramında, Allah aləm.